ABŞ həkimləri i bilmə hissinin qəfil itməsinin koronavirusun ilcin əlaməti ola biləcəyini bildiriblər. Big Azın Lentruya istinadən verdiyi xəbərə görə ABŞ-ın Çinşati universitetinin tibb fakültəsinin otolojiya və cərrahiyyə kafederasının Dastendi Əhməd Siyadqət bu simptomun öz ürək və qızdırmadan da əvvəl üzə çıxdığını bildirir. Onun sözlərinə əsasən, iyi bilmə insanın onun sözlərinə əsasən iyi bilmə hissinin itməsi adi, adi soyuqdəymədiyindən fərqli olur. Koronavirusa yol xanan adamın burnu tutulmur. Mütəxəssis qeyd edir ki, bu simptomu görməzdən gələnlərin bir çoxunda səmimdən sonra quru öskürək, qızdırma və COVID-19-un digər əlamətləri müşahidə olunmağa başlayır.